Abşin, Kalara ştatının Fort Collins şəhərində yaşayan 40 yaşlı Sara Holden sirli hamiləliyi təxminən 4 il davam edir. Bir qazın Esroletter ruya sına adın verdiyi xəbərə görə qadın bətnində uşaq daşıdığını dediyi üçün bir çox dostları onun ağlına şübhə edərək üz döndərib 2016-cı ilin iyulunda başlayan hamiləlik həmin ilin sentyabr ayınədək normal qaydada davam edib lakin sentyabrda həkim uşağın ürək döyüntüsünün eşidilmədiyini deyərək onun bətnində öldüyünü ehtimal edib və saraya dərhal xəstəxanaya müraciət etməyi məsləhət görüb Təəccüblü olsa da, xəstəxanadakılar ümumiyyətlə bətnində embriyonun olmadığı və Sara'nın yalançı hamiləlik yaşadığı qənaətinə gəliblər. Lakin qadının qarnı böyməyə davam etdiyi üçün o, hələ də hamilə olduğunu, sadəcə körpənin çox yavaş inkişaf etdiyini düşünür. Sarah və onun Heyət yoldaşı, Kornel çoxdan uşaq sahibi olmaq istəyiblər, lakin bundan öncə Sara'nın 9 uğursuz hamiləliyi olub. Bu səbəbdən də hazırki hamiləlik onlar üçün möcüzə kimidir. 2018-ci ildə Sara bir daha ultrasəs müayinəsi etdirib. Bu dəfə qarnında həqiqətən də embriyonun olduğunu Məlum olub ki, 2020-ci ilin fevralında etdirdiyi USG-də qarnında uşağın olduğunu göstərib, dörd il ərzində, sarda, Ministruziyada qeydə alınmayıb. Bu da həqiqi hamiləliyin əlaməti sayıla bilər. Həkimlər hələ də nəyin baş verdiyini anlamırlar, deyə Sara vurğulayıb.